deyir ki, uşaq hüquqları haqqında bir sənəd verir. Bu sənədin adı konvensiyadır. Orada bizim bütün hüquqlarımız göstərilmişdir. Ümumi isə uşaqlar müdafiəsi gedir. Bəs müəllimin demək ki, bununla bağlı uşaqların vəzifələri də vardır. Dərs oxumaq, bilməyən sözünə qulaq asmaq, bilməyən müəllimlərimizə hörmət edəmək. Deyəsən, müəllimimiz bu barədə nə isə demişdir? Ailə üzvləri bir-birinin hüquqlarına hörmət edəmək. O ki, qaldı sizin əylənmək üçün, doğrudan da belə bir hüquq var. O da ki, biz üzvləri müəyyən vaxtı